sizinlə, sabir bayramı hər gün sizinlə. Şok qalmaqam, maraqlı qonaqlar, hər sözümüz tam səmimi olar. Dünya dövə, deyəcək öz sözü, qoşul bizə və şahid ol özür. Hər ekstresi burada səslənər, tam səmimidir bizim söhbətlər. منك نتعلم انت معلم واحنا منك نتعلم نسكت وانت موجود ما نرضى نتكلم نسكت وانت موجود ما نرضى نتكلم انت معلم واحنا منك نتعلم انت معلم واحنا منك نتعلم نسكت وانت موجود ما نرضى نتكلم نسكت وانت موجود ما نرضى نتكلم واللي خلاك ما يفهم يجي له يوم ويندم واللي خلاك ما يفهم يجي له يوم ويندم وما تسمع اللي يخدعك انت معلم وما تسمع اللي يخدعك انت معلم hey! انت معلم واحنا منك نتعلم معلم نسكت وانت موجود ما نرضى نتكلم نسكت وانت موجود ما نرضى نتكلم معلم مضرب الإشارة تعرف نبض الحرارة مضرب الإشارة تعرف نبض الحرارة انت في الحب عبارة خلي لاقل حيارة انت انت عبارة خلي لاقل حيارة واللي خلاك ما يفهم يجي يوم دباين دم واللي خلاك ما يفهم يجي له يوم ويندم او ما تسمع اللي يخدعك انت معلم معلم انت معلم واحنا منك نتعلم والله انت معلم واحنا منك نتعلم نسكت وانت موجود ما نرضى نتكلم نسكت وانت موجود ما نرضى نتكلم I want you to all say it with me معلم Musiqilər ancaq qurban təqdim eləyə bilər bizim efirə istəyirmiş. Aha, desən onun Ərəbistana getmək həvəsi baş qaldırır. İnşallah onu apararam Birləşmiş Ərəb Əmirliklərinə. Həqiqətən, gelsin, gəlsin, dolansın. Xüsusilə onu aparacağım, Dubayda istirahat eləsin. Ora getsə gəlməyəcək bura, deyəcək daha gəlmirəm. Mən elə qalıram burada. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız, xoş gördük hər birinizi. Əməkdaşlarımız o qədər gözəl əhval ruh edədilər ki, bilmirəm hansı ilə danışım, hansı ilə gülüm. Və mən tamaşaçılarımızı salamlayar salamlamaz söyləmək istəyirəm ki, hörmət tamaşaçılarımız, maraqlı qonaqlarımız var, yaxşı söz söhbətlərimiz var, işdən gücdən əlinizi çəkin, qoyun bir kənara, şişəyin pül rəngi bir çay süzün, əgər varsa, yoxdursa ev yox, su ilə ana keçinməyənlar, hələ ki hava istidir, baxırsınız bizə.
Ve SMS'lerinizi de gözlüyorum. 8872 bizim SMS numaramızda. Oradan da bize yazabilirsiniz. Ülkemizin hidutlarından kenarda olan soydaşlarımız ise bize diğer numaralarla, yani aşağıda gördükleri numaralarla yazabilirler. Efil iştolarımız buradadılar mı? Efil iştolarımız buradadılar mı? Aha. Ve əlaqə telefonlarını hatırladıram. Əlaqə telefonlarını hatırladıram. Əziz tamaşaçılarımız, telefonlarımızı görürsünüz 070-lə 269-31-39 əlaqə telefonumuzdur. Və digər nömrələrimiz də 88-72-də, bax aşağıdan görürsünüz nömrəni, bax o nömrələrlə bizdən əlaqə saxlayırsınız. Biraz operativ, bizim əlimiz oradadır mı? Tamam. O zaman geyimimizə görə biz təşəkkür edirik, çünki qonaqlarımız gözləyirlər. Zozan kişi geyimlərinə təşəkkürümü bildirirəm. Zozan kişi geyimləri 050-055 302-17-17 əlaqə telefonlarıdır. Hörmətli bəylərimiz, gedin Zozanda, oradan geyinin, oradan geyinin. Saç düzümümə görə təşəkkürümü bildirmək istəyirəm Karizmada çalışan ustam birimizə. Yəni masazlıq qurtuluş 93 yaşayış kompleksində çalışır qardaşımız. Hər gün saat 9-da o salonun qapılarını belə taybatay şəxsən məhzum açıb. Təşəkkür edirəm. Və çox maraqlı qonaqlarım var. Bu arada qonaqlarımı birazdan sonra təqdim edəcəm. Amma sponsorlarımızdan danışaq. Buyurun. Proqramımıza Masa Dobra yağlar. Cümlədən rekordun dadlı, ləzzətli məhsullarının və silikplasterin rəngarəng göz qamaşdıran maye divar örtüklərinin, o cümlədən Gold Cotton Brilliant Pərdə Tül Mərkəzinin sponsorluğu ilə baxırsınız. Əgər qəşəng dadlı yemək pişirmək istəyirsinizsə, bir mənalı olaraq həyat yoldaşınızın ürəyinə girmək istəyirsinizsə, orada qalmaq istəyirsinizsə, onda siz Masa Dobra yağları ilə yemək pişirin. Həqiqətən sizi bir az sevirsə, daha da çox sevəcək. Çünki Masa Dobra yağları kərə tərkibli yağlardır. Dadı ləzzəti bir yana qalsın. Onun hədiyələrindən danışım sizə. 5 kiloluq əgər korubqada alırsınızsa, üstündə 2 kiloluğa hədiyədir. Yox, əgər 2 kiloluq alırsınızsa, 1 kiloluğa hədiyədir. Bir sözlə, çəki artdıqca orada sizə toyuğundan tutmuş, yumurtasından tutmuş, həqiqətən hədiyələrlə yola salırlar ki, evə gedəndə nəsə bişirəsən tez bazar Masa Dobra yağları ilə. Marketlərdən soruşun, Azərbaycanımızın bütün regionlarında, supermarketlərdə halal nemət, min bərəkət məhsulu olan Masa Dobra yağlarını xəbər alın, alın. Rekorddan danışmaq istəyirəm sizə. Rekordun məhsulları, günəbaxan tumları, duzlu, şəkərli, qarğıdalı çubuqları, tərkibi tərtərin, südü, qatığı, qaymağı, yumurtasından ibarət olan məktəbli kökərləri, meyvə şirələri, xüsusilə Azərbaycanda yetişən bu meyvə şirələri olan balaca qablaşdırmalardadır. Alın marketlərdən. Bütün günəbaxan tumlarının hamısının içində hədiyələr var. Paltar Yuanudan kim? Soyducu, məişət avadanlıqları, gətir doldur evə. Ancaq, bəli, bəxtinizi ancaq rekordla sınayırsınız, peşman olmayacaqsınız. Və silik plasterdən danışmaq istəyirəm sizə. Silik plasterdən, nömrəni tez təqdim edək qurban. Silik plaster. Bax, studiyamızın divarlarından görürsünüz. Rəngarəng. Silik plasterin bütün nümunələri satışdadır. Silik plasteri almaq istəyirsinizsə, mütləq mənada efirdə gördüyünüz vaxt bu nömrəyə zəng vurursunuz, əlaqə saxlayırsınız. Əlaqə saxlayırsınız və alırsınız. Qiymətləri çox ucuzdur, çox. Yəni, 10-ca manatdan başlayır bir paketin qiyməti və əziz samaşaçılarımız, rütubətə, nəmişliyə son deyirsiniz. Adətən evin bu künç tərəfləri həyat evlərində, o məhəllə evlərində yaşayanlar bu məsələlərdə daha çox belə... belə deyim də, daha çox problemi olan insanlardırlar. Baxın, divarınızın bu künç hissəsi heç vaxt qaralmayacaq, göyərməyəcək. Bu şəkildə sizin divarınız da evinizin divarlarda gözəlləşəcək.
Adam istiyor ki de yakışsın kalsın divarda. O kadar güzeldi ki. Adam bakında gözü kamaşır. Bak terkibi de budur. İpek, barama ipeğinin ilikleri. Kireyi de içindedir. Birce su vurursunuz içine. 6-5 suyu kaçtırırsınız. Yırırsınız başka paketlere. 9-11 saat gözlüyorsunuz. 9-11 saat gözledikten sonra şapkadan vurursunuz divara. Bir günün içinde 3-4 otağı vurup çıkmak olur. Ses izolasyalıdır en esası. Bu otaqda nə səs küyü varsa, o birisi otağa keçmir. Təsəvvür edirsiniz, fısıltı ilə də danışsanız, yəni o birisi otağa səs keçməyəcək. İçərdəki səsi bayra, bayırdakı səsi içəri ötürmür. Yangına qarşı, yəni sıfır ehtimallıdır ki, əgər evdə İraq olsun, yangın düşərsə, bu yanmır. Yəni tüstülənib, yapışır qalır bir yerdə. Çünki ipəkli tərkibində də kədəy var. Bir sözdən alın 10-ca manata da. Gold Cotton, Brilliant Pərdə Tül Mərkəzi. Məllim. Baxdıqcan, baxdıqcan adam istəyir ki elə təbii ki təzə bir ev alsın, tez oranı Gold Cotton'un pərdələri ilə bəzəlsin. Harada belə pərdələr, tüllər, aksesuarlar. Yeni ailə quran xanımlarımız, diqqətli olun. Sizin çox xüsusi indirim var orada. Xüsusi. Demək olur ki, yarı bayarı. Yeni evə daşınan, yəni evə köçən insanlar da birmənalı bilsinlər ki, onlar üçün də indirimlər var. Əsas odur Gold Cotton'a gedirsiniz, alırsınız. Nəqd ala bilməyənlərə şəxsiyyət vəsiqəsinin kopyası ilə faizsiz kredit də verirlər. Banka filana getməyə ehtiyac yoxdur. Yəni alırsınız, yavaş-yavaş pulunu ödəyirsiniz. Dayı, nə istəyirsiniz? Nə istəyirsiniz? Ümumiyyətdən buradan tapa bilərsiniz. Və qonaqlarımı təqdim edeyim yavaş-yavaş. Təqdim edəcəm, bilirsiniz ki, artıq yeni mövsüm başlayıb, bütün tele məkanlarda yeni çəkilişlər, yeni qonaqlar, yeni layihələr və düşünürəm ki, o istirahətdən sonra mütləq mənada yaxşı həvəslə adam var. Biz çıxa bilmərik istirahətə, elə işlədik. Bu yayı işləmişik, inşallah görək bir 10 günlük bizdə vaxt eləyib, elə bu aylarda istirahətə gedəcək. Amma Fərqanə xanım sağ olsun, istirahətə getdi. Oradan vurdu, oradan çıxdı. Açan baxdım, İnstagramda maşınında eləşib, şəkillər paylaşdı. Nə olsun indi maşınım var, nə olsun orada burada sənə bizə yandıq verir də, yəni yanım. Siz işləyirsiniz, biz burada kef eləyirik. Fərqanə xanım Gülağa qızı, Gülağa kişinin qızı. Bugün burada qonağımızdır, bu bizik layihəsi ilə. Fərqanə, buyur. انت معلم واحنا منك نتعلم انت معلم واحنا منك نتعلم نسكت وانت موجود ما نرضى نتكلم نسكت وانت موجود ما نرضى نتكلم دمالي يار يارشق الا استراحت لمسان ترغانا اكسنا بيز يايدا çıxma Sən çıxmadın məzuniyyətə. Mən çıxmadım, yox. Mən bütün yayı işlədim. Daşlar arasında çıxmadım. Ancaq elə həftə arası. Harada var tapırdıq? Və əziz tamaşaçılarımız, Dünya Televiziyasında çalışan bütün əməkdaşlarımızı, bütün aparıcılarımızı siz həftə içi bizim proqramımızda görürsünüz. Biz ötən həftə DTV Magazin kollektivini çağırdıq, ondan sonra Birlikdəyik verilişinin kollektivini çağırdıq bura. Bugün Fərqanə xanımı çağırmışıq və bu ənənəni davam elətdirəcəyik. Bütün aparıcılarımızı çağıracam, yeniliklərindən danışsınlar. Nə var, nə yox Fərqanə? İstirahət eləmədin sən yayda. Biz yox. Mən çıxmadım, bilirsən. Yəqin ki, yadında deyil, mən çıxmadım məzuniyyətə. Bütün yayı paylaşırdı. Ancaq həftə, yəni içi arası, mən də bilirsən də həftədə bir dəfə də çəkilişlər. Ancaq elə bölgələrdə, Qubaya, ancaq bölgələrdə. Hara getdin Qubaya? Qubaya, belə Qəbələyə, Xızıda, Altıağacda, daha çox. Daha çox. Və bir də Bağda belə. Bağında? Çünki mən Mamagirin bağında. Aha, Mamagirin bağında. Çünki bilirsən, mənim qızım bu ilə ali məktəbə qəbul olundu, ancaq ona iş və qızıma.
vaxt ayırmışsan. Ancaq. Hara deyib aparmışsan. Çünki alim. Yox, əksinə hazırlaşırdı, ali məktəbə qəbul oldu. Ona görə biz heç yan gedə bilmədik. Təbrik edirəm. Fərqanənin özü boyda övladları var. Bir oğlu ailəlidir. Neçə nəvəm var? Tanışam var özə. Və mən dəvət eləmək istəyirəm digər nəğməli qonağımı. Nəğməli qonağımın birini dəvət etmək istəyirəm. Artıq o birisi də buradadır. Mahnılarını yer belirlər. Mən eşidirəm orada. Bir gün nəğməli qonağımızın biri muğam müsabiqələri. Bilirsiniz ki, Azərbaycanımızda artıq Azərbaycan Tele Məkanında muğam müsabiqəsi sizlərə təqdim olunur və bu muğam müsabiqəsindən də çox istedadlı gənclərimiz tamaşaçılarımızın zövqünü oxşuyurlar ifaları ilə. Yadda qalanlar da olur, yadda qalmayanlar da olur. Amma gözəl səsli ifaçılar var ki, onlar heç vaxt müsabiqədən sonra belə adamın yadından çıxmır. Adamın yadından çıxmır. Öyle yadımızdan çıxmayan səslərdən də, o da bizim dostlarımızdandır. Mən daim dəvət edirəm. Burada Abgül Mirzəliyev, Mirələm Mirələmov, İlnur Zeynalov, Təyyar Bayramov, Nigar Şabanova, Aytən Məhərrəmova, Kamilə Babayeva, Nəbiyeva, Kamilə Nəbiyeva. Abgül dedikdə də Abgül heç buranın da daimi sakinidir. Və bu ardıcılıqla da mən Şəmsəddin İbrahimovu, doğrudan onun sənətini sevib, istəyirəm ki, daimi efirimizdə olsun. Çünki bizim muğamımız bu günləri nəinki Azərbaycanda, Azərbaycanımızın hüdudlarından çox-çox kənarlarda belə sevilir və istənilir. Mən Şəmsəddin İbrahimovu dəvət edəyim. Şəmsəddin, buyur, zəhmət olmasa. Buyur, əyləş. Necəsən, nə var, nə yox? Çox sağ ol, sağ ol, qardaş. Yaxşısınız? Razı olsun, çox sağ ol. Yaxşı olun. İşləri şükürdə gedir. Şükür, yaxşıdır, yavaş-yavaş. Öz axarındadır, hər şey qaydasındadır, Allaha şükür. Sizə çox sağ olun ki, yenə də təkrar olaraq gözəl verilişinizə dəvət elədiniz. Mən sizə minnətdarım bildirirəm, başda rəhbəri yormaqla. Hər birinizə ayrı-ayrılıqda öz minnətdarım bildirirəm. Çox sağ olun. Verilişiniz uzun ömürlü olsun. Uzun ömürlü olsun, təşəkkür edirəm. Deməli, keçən proqramımızda siz tarla, kamanla, burada canlı-canlı muğamlarınızı oxuduğu gözəl şeylər, belə maraqlı bir proqram oldu. Bugün istəyirəm biraz fərqli olsun. Biraz fərqli olsun. Bu fərqliliyi yaratmaq üçün də mən bura başqa bir insansına dəvət etmək istəyirəm. Dəvət edə bilərik artıq. Bəli, dəvət edəcəm. Fərid Qüliyev, Bəyaz gəlin deyiriksə və salam. Fərid, buyur. Xoş gəlmişsən. Buyur, əyləşək, Fərqanə. Arzu tuta bilərsən, Fərqanə. Darıxmırsan ki, biraz o tərəfə otu zəhmət olmasa, Şəmsədinə yaxın. Darıxmırsan, Fərqanə. Xeyr, hər şey gəlir. Sıxılmırsan. Xeyr. Fərq, xoş gəlmişsən. Sabahınız xeyr olsun, Samir. Sənə salam. Mikrofonu açın. Mikrofon... Açıq? Açın, hə. Açıq. Buyur, buyur. Arasın, açıq. Hə, buyur. Salamlayıram bütün tamaşaçıları. Qardaş, arasıdır. Ver, baxım. Hə, söv, buyur. Salamlayıram bütün bizi izləyən dünya Azərbaycanlıların. Siz salamlayıram, kollektivi salamlayıram. Çox sağ olun dəvətə görə. Özün necəsən, Samir? Mən yaxşıyam. Yaxşı olasın. Xəstəydin sən, indi yaxşısan. Hə, sizə sağ olun. O günləri danışmışıq Fəridlə, çox naxoşlanmışdı. Yəni, diqqətlə saxlayıb, yenə dəvət elədin, təşəkkür edirəm, minnətdar. Mən Ruhəngiz Musəvi ilə son zəfə olmuşduz burada. Aylar öncə olmuşduz. Bəli, bəli. Biz onu təkrar təqdim etdik tamaşaçılarımıza. Çox gözəl bir proqram alınmışdı. Prodüser Roland da qonaq idi. Hə, Roland. Bəli, Roland Bayramov, Rəhəngiz Musəvi, bir də siz. Maraqlı bir proqram olmuşdur. Bugün deyil olacaq. Çünki sizlər buradasınız. Fərid, gəl elə səndən bir ifa təqdim edək. Məsləhət. Səndən bir ifa təqdim edək. Ondan sonra hürmət tamaşaçılarımız SMS-lərinizi yazın. 88-72-yə gözləyirəm. Şüşlər təsnifi, Dilbər. Şüşlər təsnifi. Bəli. Eşidək. Dilbər, dilbər sənin o gülşəni gülzarına qurban
sözüne kurban, hem sözüne kurban. 14 geceli ay kimi rüxsarına kurban, xəllaqına, peygəmbərinə, tanrına kurban. Xəllaqına, peygəmbərinə, tanrına kurban. 14 geceli ay kimi rüxsarına kurban. Ey sevgili yarım, ey türfəli yarım. Ey sevgili yarım, ey türfəli yarım. Sən sən gülzarım, yox səbri qərarım. Sən sən gülzarım, yox səbri qərarım. Xəllaqına, peyqəmbərinə, tanrına qurban. Xəllaqına, peyqəmbərinə, tanrına qurban. 14 gecəli ay kimi rüxsarına qurban. Xəllaqına, peyqəmbərinə, tanrına qurban. Xəllaqına, peyqəmbərinə, tanrına qurban. 14 gecəli ay kimi rüxsarına qurban. Enə yüz huri cahanə, belə huri cahanə, gülüm huri cahanə. Görməz sənə bənzər gözəli çeşmi zəmanə. Görməz sənə bənzər gözəli çeşmi zəmanə. Mürğan içəmən gördü ruhun çəkdi zəbanə. Başlandı gözəl nəğmə xoş ahəng təranə. Çəkdi zəbanə, başlandı gözəl nəğmə, xoş ahəng təranə. Yandım mən aman ya, daşlar kaman ya. İlahi bir aman bilməz əlimdən bir qərar oldum. Çəkdim əsrətin gecə gündüz yolunda tarıma. Kebablar zəhyalar oldum ay qadibi dadar. Yandım mən aman ya, qaşlar kaman ya. Yandım mən aman ya, qaşlar kaman yar. Zülmündən usan yar, ey ruhi rəvan yar. Zülmündən usan yar, ey ruhi rəvan yar. Xəllaqına, peyqəmbərinə, tanrına qurban. Gecəli ay kimi rüxsarına qurban. Xəllaqına, peyqəmbərinə, tanrına qurban. 14 gecəli ay kimi rüxsarına qurban. 14 gecəli, ey 14 gecəli ay kimi rüxsarına qurban. Xəllaqına, peyqəmbərinə, tanrına qurban. Xəllaqına, peyqəmbərinə, tanrına qurban. 14 gecəli ay kimi rüxsarına qurban. Təşəkkür Fərid, təşəkkür. Və tamaşaçılarımız bilirlər ki, bizim çox hörmətli xanəndəmiz, Respublikanın əməkdar artisti Razi Şükürov dayındır da sənin, hə? Bəli, bəli, mənim dayımdır. Elə bu mahnı Şükürlər təsnifi də elə bu müxəmməsi daim əlavə eləyib bu Şükürlər təsnifinə, ifa eləyib uzun illər bundan öncə, 10 il öncə. Amma 83-cü ildə də bunu bir müxəmməs kimi, yəni Zabul Səyyahda, yəni oxuyub, dərb düşüb o vaxtı. Onun oxuduğu o parça, 14 gecəli ay kimi rüxsarına. Aha. Qarabağ şairi Bəbirin müxəmməsidir bu. Və son 10 il bundan öncə, yəni daim bunu elədir ki, həmin bu sözləri bu Şükürlər təsnifinə əlavə etdi. Əslində bu Şükürlər təsnifi, səhv eləmirəmsə, Hacı Baba Hüseynovun təsnifidir. Aha. Gəl, gəl, gözəlim, gəl məni qurtar bu bəladan. Belə bir təsnifdir. Bu sözləri, bəli, elədir ki, daim əlavə etdi bu Şükürlər təsnifinə. Seygah köşəsində əlavə elədi, zil seygah, orta seygah hissəsi. Yəni belə deyirəm, daim sən, sən yazmışsan, düzəltmişəm də, demirlər yazmışam, düzəltmişəm və. Allah ömür versin, Razi Şükürov. Bütün sənətkarlarımı salamlayıram. Çox görkəmli sənətkardır, Razi müəllim. Və Fərid, heç belə deyir, bəyənirsən oxumağını, yoxsa filan tutur, edir, arada iradlar bildirir, yoxsa ancaq tərif edir?
Nöqsan əlbəttə ki olur, nöqsanla gərək nəticə çıxardaq. Nöqsan budur ki, gərək yəni bir oxuyan kimi gərək özünə baxasan, xəstələnməyəsən. Yəni özünü hər mənada qoruyasan. Yəni bu sənətdəsənsə, yəni gərək çox şeyə qurban edəsən. Bu sənət belədir. Yəni xanəndələr daha gözəl bilir bunu. Yəni məsələn muğam dərs almışsan da? Yəni daimdan az çox anlayışım var. Bəli, az çox. Fəridin Bəyaz gəlin mənasında onun vizit kartı da. Yəni Bəyaz gəlin Fərid oldu da, olmadı da, bir aralar elə indiyə nə qədərdi? Hara toya girirdin? Bir 5 dəfə gəlmişəm bizim qayda. Təsəvvür et, hara girirdin, ancaq Bəy gəlini bir dənə onu oxu çıx. Bəyaz gəlin də oradan sənə çox uğur gətirdi o mahnı. Klipi də gözəl idi. Möhtəşəm də oxumusan. Bu gün olacaq Bəyaz gəlin. Yəni pasportudur da. Hadi desən xoşun gəlir. Evlənəndə deyərsən gələr oxuyar. İnşallah, inşallah. Yaxşı. SMS-lərimizə baxım, yazırlar. Əgər mənim xahişimi yerinə yetirsəniz, çox məmnun olaram. Təşəkkür edirəm sizə. Nə yazır izləyicimiz? 25 sentyabr doğum günümdür. Çox istəyirəm ki, siz məni təbrik edəsiniz. Təbrik edirəm sizi. Bilmirəm xanımsız, bilmirəm bəysiz. Allahın verdiyi ömrü Seyfəddinin sözü olmasın, mənalı və gözəl yaşayın. 58-70 Xuraman xanım Perimdən yazır, bizə göndərir. Samir, necəsən? Qonaqlarına salamlar. Burada hava çox soyuqdur. Verilişinizdən evlərimizə gözəl istilik keçir. Yəni, bu bilir də Samir. O istiliyi ötürməyi bilir. Perimdən təşəkkür edirik oradan bizə yazan izləyicimizə. Tatarlar kəndi, bu hansı rayonundur? Beyləqan rayonundur. Tatarlar, Tatarlar, nə maraqlı adı var. Seyran İmanov yazır bizə, salamlayır qonaqlarımızı, təşəkkür edirik. Fərqan, hər kəs yazır ki, çox istəyirik Fərqanə xanımı, izləyir yolun proqramını. Təşəkkür edirik. Fərid olmayıb qonağın? Xeyr. Hələ olmayıb, inşallah Allah. Fərid Dünya TV-dən demək olar ki, buranın evladı kimi sayılır. Mən ilk adımlarımı... Həqiqətən. 2012-ci ildən buradan başlamışam. Yox, 2008-də təbii ki, yəni digər bir kanalla... Görürsən biz sənə qarşı nə qədər sağ? Yəni, o bir trampolin olub, yeni ulduz layihəsi. Amma yəni 2012-ci ildən həqiqətən mən sizin, yəni bu televiziyaya dəvət oluram, mütəmadi. Bu ildə belə deyək də, sezonu... Dünya TV ilə açdıq. Bəli. Samaradan salamlar var. Təşəkkür hər birinə gözəl ifa idi, belə yazırlar. Salamlayırıq 27-56 Rusiyadan Samara şəhərindən. Novruz İmanov yazır. Bugün xaloğlu Malikin doğum günüdür. Samir, zəhmət olmasa təbrik edin. İnara 223 yazır. Sabahınız xeyir olsun yazır bizə. Sizin də sabahınız xeyir olsun. Təşəkkür edirik bu izləyicimizə. Sonra Beyləqandan Elmir adlı izləyicimiz yazır. Ərşad İsrailov, o da bizi salamlayır. Rüyal Rəhimli Moskvadan yazır, salamlar var. Təşəkkür edirik Rüyal. Sonra salam, hər vaxtınız xeyirli olsun, necəsiniz, Fatoş yazır, Yiganə yazır bizə. Salam Samir, Naxçıvan Muxtar Respublikasından yazırıq sizə, izləyirik sizi, təşəkkür edirəm. 71-71 nömrəsindən izləyicimiz nə yazır bizə? 71-71 nömrəsindən, hə, bizim Xanış yazır, Xanış Şöhrətoğlu, o da müğənnidir. O yazır, nə yazır göndərir, salam... Qardaşım, qonaqlara salamlar. Şəkilin görən kimi tanıdım. Çox məclislərdə olmuşuq xanışla. Ağdaşdan Pirəkə kəndindən salamlar var. Ondan sonra salam Samir bəy, necəsən? Sumqayıt şəhərindən salamlar var. Sonra Telman salamlayır bizi. Hə, o Telman. Axşam biz danışmışıq Telmanla. Telman, gözləyirəm də səni, qardaşım. O gözəl İran məhsulları var idi, təamları var. Gözləyirəm onları, hələ səndən xəbər yoxdur, qardaş. Burada dadızlamaq istəyirəm mən qonaqlarımıza. Özüm dadmaq istəyirəm. İnşallah yaxınlarda lap belə sizi Telmanla
Bizim mənim Instagram dostumdur. Orada Telmanın adı nədir? İbadət İsaqoğlu. Üzümdən yeyir dostum mehmanla. Masallı kafesində çaydan içirlər. İbadəti mən buradan salamlayıram. O mənim doğrudan qardaşımdır. Çox istəyirəm ibadəti. Sonra İlmir Səmədov yazır. Oxuduğunuza görə təşəkkür edirəm Samir bəy. Təşəkkürlər. O qədər SMS-lər var. Hər kəs yazır. Fərqan, sənə çoxlu salamlar var. Bütün regionlardan yazıb sənə salamlar göndərirlər. Deyirlər, Fərqanə xanım bu verilişdə başqa cür görsənir. Yaxından çəkin görməyəcə görsənir, Rasim. Görürsən, yaxşı çəkmir ki. Yəni, qəşən görsənir, deyirlər. Baxıraqım, yaxından çəkin. Belədir, mən görəndə hamı gözəlləşir, hamıya işıq gəlir, hə? Yeniliklər var, siz onunla bağlı, bax, təzə mövsümlə bağlı. İnşallah, qəşən yeniliklərimiz var. Yeniliklərimiz var, oktyabr ayından. Artıq həftəmizin bir günü ansamblımız olacaq, elə yeri gəlmişkən. Sən sualıma qüvvət qoy tamaşaçılarımıza deyim. Bəli, hə, oktyabr ayından artıq tam səmimidə siz canlı ansambl görəcəksiniz. Həftənin bir günü, söyləmirəm hansı musiqiçilər gəlirlər, kimlər gəlirlər. Artıq oktyabrın birindən etibarən siz bizi burada canlı ansamblla görəcəksiniz. Sonra müəyyən yeniliklərimiz var ki, onları da yavaş-yavaş mən sizə təqdim edəcəm. Reklamlarımızın vaxtı zamanıdır. Reklamlara gedirik. Amma reklamlara ayrılmadan öncə diqqət. İş axtaranlar. İş axtaranlar. Bax, yaxşı tikiş, tikmə, biçmə qabiliyyəti olanlar, dərzilər də. Dərzilər. Bakı şəhərində yenicə açılmış fabrikə təcili xanımlar, bəylər. Söhbət dərzilərdən gedir. Tələb olunurlar. Yüksək əmək haqqı. Gündə 3 dəfə yemək, içmək. Söhbət çaydan gedir, gözəl yeməklərdən gedir. Gedirsiniz, işləyirsiniz, yeyirsiniz orada və ayda da yüksək əmək haqqı alırsınız. Əlaqə telefonu bax belədir. 055-685-76-96 055-685-76-96 Gedirik, Şəmsəddin. Tərtərə yox, reklamlara. Nisqut və əndə məvcud, mədirdən itkəllim. Thank you.
Təşəkkürlər Şəmsəddin İbrahimov. Şəmsəddin, buyur əyləş. Şahnaz Təsnifi. Bəli. Səhv eləmirəmsə, ilk ifaçın Yəmədi Musayevov. Bəli. Türkiyənin xalq artisti. Çox ifaçılar oxuyublar bu Şahnaz Təsnifin. Sən də bir fərqli yanaşma yanaşmışsan. Mən, məsəl üçün, çox bəyəndim, çox xoşuma gəldim. Çox sağ olun, dəfələrlə qonaq asmışam. Mənim kirvəmin verilişində, Mikailin verilişində deyəsən ilk dəfə orada dinləmişdim. Orada da çox bəyənmişdim. Mən məsələn, bax, səndə də çox bəyənirəm bunu. Sonra Kamil Cəfərov da oxuyub, bizim Kamil Xalq Ulduzu. O da mükəmməl oxuyub, onun ifasında da çox bəyənmişəm. Yəni, bu biraz tərəddüdü, mahnında, indi mən müğənni deyiləm deyə danışa bilmərəm Fərid. Yəni, buna yanaşmaq, bu mahnıya biraz belə girişmək çətin məsələdir. Bu biraz səs tələb eləyir, ifasılıq məharəti tələb eləyir. Kim? Covid. Həqiqətən, gözəl repertuardır, gözəl seçimdir. Siz ağlından keçməyib oxuyasan, Fərid? Valla, ifa eləmək olar. Hərə öz səs imkanları daxilində ifa eləyir də bu mahnının. Yəni, Niyaməddin Musayev ilk ifaçısı olub, ondan sonra nə qədər gözəl ifaçılar ifa eləyib. Yəni, çox gözəl bir musiqidir. Heç vaxta dərdən düşmür. Heç vaxta dərdən düşmür. Heç vaxta dərdən düşməyəcək. Bu mahnı Bəhram Nəsibovun mahnısıdır. Bəhram Nəsibovun? Bəli. Niyaməddin Musayev bunu demək olar ki, peçatın vurub. Peçatın vurub və Allah bütün ustadlarımıza can sağlığı, ölənlərə rəhmət eləsin, qalanlara can sağlığı. Doğrudan yəni yaradırlar, yaşadırlar və biz də onlardan görüb götürüb, İndi belə deyək də... Yeni nəfəs veririk. Bəli, də... Düz edirsiniz. Deməli, Vahid adlı bir izləyicimiz var. Əslində, bundan bir dostluğum da var mənim. Biz yaxın dost deyilik. Amma həmişə Güney Azərbaycanda yaşayır. Azərbaycana gələndə mənə axtarır, arayır. Güney Azərbaycanımızdan mənə yazır. Vahid ailə üzvləri ilə hal-hazırda Azərbaycandadırlar. Mən salamlayıram. O da bizi izləyir, öpürəm, bağrıma basıram Vahid qardaşımıza. Baxaq, görək nə var burada, nə var, nə var, nə var. Hə, təvəkkül. Adına telefonuma xalça təvəkkül yazmışam, bu xalça məsələləri ilə məşğuldu. Söz verib ki, bu yaxınlarda gözəl bir xalça ilə sevindirəcək bizi. Təvəkkül, salamlayıram sizi də qardaşım. Malın üstünə gələndə alış-veriş edən adamın yanına gəlmə, deyilər, bazar olsun. Misal, bazar olsun deyirik, hə. Mən də o deyirəm sənə ki, təvəkkül, bazar olsun. maşallah, hamısı baxmayaraq ki, işlə gücdədirlər, amma vaxt tapıb izləyirlər bizi. İnstagramda onlayınıq, Samir Bayramlı, DTV. Aha, mən baxım, bizim dostlarımızın İnstagram səhifəsi. Burada qurtdalanır, xəbərin var sənin. Fərid Quliyev, gəl görək bura, Fərid. Baxaq, Fərid hansısan sən bura, Fərid Quliyev, tapdıq. Fərid Quliyev, Rasim, sən səndə yanımda. Sən həmişə mənim yanımda səndə. Bəli, baxaq, bax Fərid Quliyev, nə qədər dostluğum var? 17.900 dostum var. Şəkil paylamışam, kimdir bu? Yaxında toyu oldu Yusifin, Allah xoşbəxt eləsin onu. Bu da həmin toydadır. Bu da həmin toydandır, bəli. Eldar Ələkbərov, Çıqatil, Akşin Taliyeloğlu. Daimdir, razı olun. Razi Şükürov, maraqlı şəkildi. Murad Ariflə bir şəkilim var. Yəqin, eldəcəsiz. Bu haradadır, bizim Anfisa. Fərqliyən verilişi, Dünya TV-dən. O da Kamil qardaşımızdır. Bəli. Sonra Elnur deyil bu oxuyan? Elnurdur, bəli, bu yaxın. Elnur əvvəllər bir mahnısı var. Elnur Quliyev. Ay, da batdı. Yoxdur indi efirlərdə Elnur. Salamlayıram. Bunun atası bizim Akademik Milli Dram Teatrının aktördür, xalq artisti İlxan müəllimin övladıdır. Sonra... Yaman fikirlisən, xətirdə kim deyil? Sən evdə yeməyə gec bişiriblər. O da ev şən... El şənliyi, nə gözəl bir toy, İlhamə xanımdan maraqlı bir foto şəkil. Burada haradasan Fərid? Bura
molların biridir şəhərdə. Aha. Özünə baxır da bu qardaş. Rəşid usta dostumuzdur. Rəşid. Baxın, Rəşid deyək, bilmirəm, baxır indi, baxmır. Baxmırsa Rəşid. Reklamı yedir. Fərdi sənə tapşırıram, ha. Alışıb yanıram məhəbbət. Fərdi sənə tapşırıram. Bu da Ülviyədir. Gəncədə olmuşuz deyəsən, zəhmət keçin qızlar olar. Salamlayırıq mənim həmkarımı. İşlərim. Hamısı bir gün oğlanlardır. Hamısı bir gün oğlanlardır, bəli. Sən bir gün oğlanların bu dəqiqə. Yevlaqdan salamlayıram hamısı. Bunun adı nədir? Zigar Arif Gəyyum Zaur. Deyirlər. Heç onlar yatsaydı yuxularına girmək. Sadəcə onların şəkillərini efirə verəcək. Xoşum gəlməyən şəkillər efirə verəcək. Aha, Yusuf bəylə gedişini çəkmişsiniz. Yəni, sizin də bizim çox sevimli aparıcılarımızdan mən həmkarımızdan çox istəyirəm sizi. Və musiqi dostlarımızdan. Aha. Əmişqanın şəklində bu sabah da olmuş, ha? Bəli, bəli. Fəri, səhniyə çox yaraşırsan. Bir şey söyləyim sənə. Təşəkkür edirəm, çox sağ olun. Səhniyə çox yaraşırsan. Bu uşaq kimdir? Hansıdır o? Baxaq, baxaq, ora bax. Baxaq. Sən elə tezdir, sənin evladın deyil hələ. Hə, bu qohumdur. Qohumdur. Allah saxlasın bütün balaları, bəli, bəli, Allah bəli. Allah saxla. Bu da bizim, bax, baxın. Gəldim, çıxdım. Bayaq söz açdığımız efir. Roland Bayramov proqramımızda olmuşdur. Bəli, tamam, kifayət eləyər, bugünkü şəkillərdə verilişdən sonra paylaşarsan. Çox xoş oldu. Belə bir rubrikamız. Bəli. İlk dəfədir. Dünən yadımdan çıxıb Fərqanə. Fərqanə. Fərqanə Gülağa qızı bir yerdə. Aha. Fərqanə altdan xəf Gülağa kişinin qızı. Baxın. 3619 dostu var. İnstagram dostu var. Fərqanə altdan xəf təqdim edək. İzləyicilər. Bu bizim izləyiciləri. Belə də ki, tam səmimin izləyiciləri. Artıq Fərqanə xanım da izləyir. Buradan səsləndim sizə. Bax, səhifəsi budur. Təqdim edək, Rasim. Əlidir, Fərqanə, Aftan Xət, Gülağı qızı. 3619 dostu var. Hə, gəldik bura. Aktrisa Telli ilə çəkmişsiniz sonuncu şəkli, Fərqanə xanım. Namik Məna ilə bir proqramda olmuşsunuz. Efirə gedib bu veriliş? Hələ yox. Hələ efirə getməyib. Tamam. Sonra bu ki, Ağa Mirzə ilə. Ağa Mirzə gedəcək bu həftə. Anonslar. Anonslar da gedir Dünya TV-də. Maraqlı bir proqramdır. Bu xanım kimdir? Kim? Xanım kimdir? Efirdən var. Ezra Qaybalıyeva. Əməkdar artist. Respublika əməkdar artisti. Çox gözəl səsi. Fərqanə xanım. Bu da Fərqanə. Olmasan bizim pavilyonda, Samir? Yox, olmamışam. İnşallah olacağım. Amma inşallah. Bu da maraqlı bir şey. Möhlət Müslüm oldu. Respublika xalq artisti. Gözəl tacənimiz, ustadımız. Bizdə də sənin kimi. Bu bayram Kürdəxanlıdır. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Fərqanə Mehcan işgüzar bir qızdır. Sərgəli Səlmanın aparıcıdır. Yusuf Mustafa Erdən çəkib, əməkdar artistimizdən. Sabir Əliyev. O günlər yolda görüşdük, Respublikanın xalq artisti fəxr adına layiq görülüb. Mən Sabir Əliyevi buradan öpürəm, bağrıma basıram. Onu o qədər çox istəyirəm ki. Bax, o məni nə qədər çox istəyir. Mən onu o qədər çox istəyirəm. Sabir Əliyev əməkdar idi. Alıb xalq, xalq artisti adı alıb. Çox sevindim Sabir müəllimin adına. Biz də təbrik edirik. Hardan gəlsən, Fərqanə, nə şəkildir? Gündəlikdə olan şəkillərdir. Gündəlikdə olan şəkillərdir. Məndə, bilirsən də, verilişdə obraz özümə, yəni aid bir obrazdır. İş geyimi kimi. Aha. Pencək, ağ geyimi. Nəsə o obrazı ciddi, özüm... Sən ciddi xanımsan. İlkin Əhmədov. Özüm üçün, bəli, İlkin Əhmədov. İlkin Əhmədovun da son günlər bir mahnısı var. İndi məndən küsgörüm. Çox gözəl. Kazımova repertuarından. Mahnını bilirsiniz neyini? İlkin ümumiyyətlə öz üzərində işləyən, çalışkan oğlandır. Mahnı janrında. Çox, çox, çox. Estrada janrında. Muğam janrında. Hə, Avgil də buradadır. Avgili, Avgili xahiş edirəm. Avgil Mirzəliyev. Yəni, o hamımızın dostudur. Bütün Dünya TV-nin dostudur Avgil. Fərqanənin dostudur, Narınç xanımın dostudur, mənim dostumdur. Yaxşı Avgil insandır. Çox yaxşı insandır. Həmişə izləyir bizi, baxır, Allah onun bir balasını saxlasın. Yaxşı sənəfi də var. Həm də gözəl insandır. Bax, əsas
Bir övladdır onda. Hə, Abgülün bir qızı var. Mən iki bilmirdim ona görə. Hə, inşallah iki bilirdinsə, yəqin biri də olar. Şəmsəddin, baxaq sənin səhifəvə. İnstagram dostlarımız, bizim səhifəmizi bilirsiniz də. Samir Bayramlı, DTV. Bax, oradan like-larımızı gözləyirik. Şəmsəddin, İnstagram, Şəmsəddin, altdan xət İbrahim oldu. İnstagramda çox da fəal deyilsən, bunu deyim biləsən. Baxaq, bu haradadır? O bizim, bu haradı? Bizim Laçın məktəbidir, açılışıydı, burada çəkildi. Bizim gözəl tarzənimiz Ayaz İmran oldu. Arkadaş Ağayev. Resulman xalq artisti, gözəl insan, dostumuz, ahsaqqalımız, canımız, ciyərimiz. Arkadaş Ağayev. Bu da dostumuzun yaxınlarda uşağın xeyir işi idi. Orada. Burada da mən də varam. Çəkilişdən sonra da ötən tam səndədən sonra. Xanım kimi? Bu Aytən xanımdır, Gəncəli, gözəl müğənnimiz. Deyirsən ki, fəal deyilik və bundan artıq fəal nə olmalıdır? Bu da keçən, hə? Çəkir, çəkir. Əslində, sənə insanlarına lazımdır, harada olursansa, çəkib paylaşmaq yaxşıdır. Burada xətirə kim deyil? Mikail deyil burada xətirə. Mən kirməm, sən xətirə deyil. Mikailin verilişi deyil. Zarafat edilir, Mikail. Hə, bu da Qoçaq. Əskərov. Qoçaq Əskərov. Samir Bayramlı. Qaçaq çox istidadlı müğənnidir. Bəli. Çoxdan da görürəm onu. Bu da bizdə bağdadır. Bəli. Arada belə də olur. Çaydan içmişəm, pəndən olmuşam. Sevinç Sariyeva bizim Şabran çəkilişimizdir. Qalib mənim gün evlərində ocaqlarında oldu. Çox çox. Sevinç xanımla olan çəkilişdirək. Çəkilişə gedən yolda çəkilindir. Qoçaqla yaman dostluq edilsən? Qoçaq həm tələbə yoldaşım olub, həm də həyatda dostumuzdur. Bugün də bir yerdəyik. Vay, Cüvatirə nə olub? Yox, o çoxdan kişəkildi Cüvatir xanımın. Xəstəxanada? Xəstəxanadaydı, gedib ziyarət elədik. Mənim yaxın dostumdur, canım, ciyərim. Kimdən getmişdin Cüvatirin yanına? Tək getmişdin? Hə, tək getmişdin. Tək? Onu vermədin. Hə, bu nə şəkildi? Bu, yetimlər və əllər evidir, Samir. Hı-hı. Burada saraydı. Burada, səhv eləmirəmsə, oruçluq bayramıydı. Konsertə gəlmişdiniz. Hə, konsertə getmişdiniz. Tamam. Bax, bu da Şəmsəddin İbrahimovun İnstagram səhifəsidir. Əziz tamaşaçılarımız, reklamlara ayrılırıq. Reklamlarımızın vaxtı zamanıdır. Reklamlardan dərhal sonra elə qaldığımız yerdən Fəridin ifası ilə davam edəcəyik. Toyumuz başlayır, gəlib dostlar, tanışlar, gülümüzün. Hörmətli tamaşaçılarımız, sizə rekord məhsulları haqqında məlumat vermək istəyirəm. Rekord məhsulları Azərbaycanımızın barlı, bərəkətli tər-tər bölgəsində yetişdirilir, hazırlanır və süfrəmizə gəlir. Rekordun ilk olaraq vaxtlı günəbaxan tumlarından danışmaq istəyirəm. Günəbaxan tumları çoxdur, amma həqiqətən də rekordun günəbaxan tumlarından yoxdur. Əvvəla, dadı, ləzzəti digər günəbaxan tumlarından fərqlənir. İkincisi də rekord günəbaxan tumlarının bütün paketlərində hədiyələr var. Yəni, bilirsiniz ki, bir-birindən dəyərli, qiymətli məişət avadanlıqlarının kuponları yerləşdirilib. Həmin, bax, bu paketlərin içərisinə DVD playerlər, toz soran, ət çəkən, şirə çəkən, paltar yuyan maşın, ütü, fin və digər məişət avadanlıqlarının kuponlarını əldə edə bilərsiniz. Bundan əlavə, 100 manatdan 5 manata qədər əskinazların kopyaları 4-ə bölünmüş şəkildə, bax, bu paketlərin içərisinə yerləşdirilibdir. Sadəcə siz topluyorsunuz və qazanırsınız. Və rekordun məktəbli kökələri. Rekordun, bax, bu məktəbli kökələri tərkibi olduqca təbii ərzaqlardan ibarətdir. Yəni, tərtərin südü, qatığı, qaymağı,
kənd yumurtası, kənd unudu, yəni tərkibində heç bir kimyəvi qatqı yoxdur. Güvənərək uşaqlarınızın məktəbə gedəndə çantasına qoya bilərsiniz və elə özünüz də mənə elə gəlir ki, bircə dəfə bundan dadsanız, sonra bunun dadından belə deyək də, əl çəkməyəcəksiniz. Çünki olduqca dadlı və ləzzətlidir. Qarğudalı çubuqları haqqında da sizi məlumatlandırım. Deməli, bax, bu qarğudalı çubuqlarının duzlusu var, ondan sonra şirəlisi var. Zövqü görə kim istəyirsə, rekordun qarğudalı çubuqlarından da alıb dada bilər. Və meyvə şirələri, şaftalısı, ondan sonra çələhlisi, üzümlüsü, gilaslısı, xüsusilə almalısı haqqında danışmaq istəyirəm. Azərbaycanımızda yetişən meyvələrdən yəni hazırlanır bax bu meyvə şirələri. Yəni güvənərək övladlarınıza da məsləhət görə bilərsiniz. Özünüz də hər gün yeməkdən sonra belə ürəyiniz yananda, ürəyiniz su istəyəndə, meyvə şirəsi istəyəndə yəni yadınızdan çıxartmayın ki, rekord sizi düşünərək bax bu cür dadlı, tamlı, təbii meyvələrdən şirələr sizə təqdim edir. Bir sözlə, rekord məhsullarını marketlərdən xəbər alın. Bütün marketlərdə rekordun məhsulları var. Təşəkkürlər rekorda. Orada qaldın, Schumacher! Gələm də, ha? Yes! Bu da zancın təzə rekord. Rekorda qalsa, rekordu mən vururam, bəyəm, bax! Rekord pulları hədiyyələrlə dolu. 20-lik. Bensəbit. Belə əziz tamaşaçılarımız, hal-hazırda biz silik plaster maya divar örtüklərinin belə deyək də mağazalarının birindəyik. Satış mərkəzlərinin birindəyik. Düşünəcəksiniz ki, görəsən qiymətlər neçəyədir? Qiymətlər çox ucuzdur. Mən elə ona görə gəlmişəm bura ki, bax, buradakı bu keyfiyyətli məhsullardan sizi tanış edin, həm cibinizə qənaət edin, həm də ki, pulunuza heyfiniz gəlsin. Gedib kağız-kağız aburları alırsınız. Thank you.
səslənir ömrümü həzin sevgi nəğməsi sən mənim bəxtimin ən gözəl hədiyyəsi nə yerə nə göyə sevincimi sığmayır bu bizim gəncliyim unudulmaz səhəsi sən xoşbəxtlik gərəyimsən nəfəs qədər gərəyimsən bu nəğməmi sənə yazdım mənim bəyaz gəlinimsən bəyaz giymiş bəyaz gəlin gözəlsən gözəllərin səni sevən bu ürəyim toy hədiyəm olsun sənin bəyaz giymiş bəyaz gəlin gözəlsən gözəllərin səni sevən bu ürəyim toy hədiyəm olsun sənin qovuştursun bizim kimi Tanrı bütün sevənləri Mahnıvı eşidənlər subaylardan söhbət, yalnız evlənmək istəyirlər. Həqiqətən. O qədər gözəl oxumusan ki, o qədər doğrudan xoşa gəlimli, ürəyə yatımlı oxumusan ki. Təşəkkür edirəm. Və uşaqlarımız deyirlərkən, hamımız əhd eləmişik, Fərid bizim soyumuzda bu mahnı oxusun. Valla elə olur, çatdırmıram. Elə olur ki, belə demək biraz başqa cür çıxmasın. Bir gündə 2-3 yerə deyirəm, valla bir toyun açılışına mən bir yerə gedib çata bilərəm də. Birimizə toyun açılışına gələrəm, birimizə tort kəsilən momentə gələrəm. Çox yəni müraciətdə olur həqiqətən bu mahnıya görə. Aktuallığını da saxlayır. Klip də çox gözəldir. Sağlı bir klipdir bəli. Ümumi bəşəri bir mövzudur. Ona görə heç vaxt aktuallığını itirməyəcək. Bu mahnı elə bir mahnıdır ki. Aranjmanı da belə mənim adaşım Fərid Kərimli etmişdi. O vaxt belə vağzalı hissəsində dedi ki, belə olsun. Bunu mən alanda sözləri bunun Aydın Arslanındır. Yəni həvəskar yazardı, dostumuzdur. Mənim ilk eşqim mahnım var, onun da sözlərin həmin o Aydın yazıb. Musiqisi də Məhəmməd Sabiroğluya aiddir. O da gözəl, yəni fortepianoçu dostumuzdur. Sintisator klaviş alətlərində ifa eləyir. Bu mahnını alanda mən dedim ki, söz yazarına, Aydına dedim ki, Aydın, bəlkə bunun sözlərini dəyişək, toyumuz başlayır, mən axı bunu efirlərdə oxuyacam. Dedi, yox, yox. Bu formada qalmalıdır. Dedim, onda bəyaz gəlin sözünü dəyişək. Mən, bilirsiniz, sırf yəni o məqsədlə bunu oxuyum ki, elşənliklərdən mənə dəvət eləsin. Sırf mən efiri fikirləşirəm də mahnı alanda. Dedi, yox, Fərid, ya bunu bu formada al, ya da ki, əl vurmada mən buna. Əl vurma başqa bir mahnı var, onu sənə təqdim eləyərəm. Toya işləmək lazım deyil. Valla, mən Samir indi az çox bilir repertuarımı. Mənim repertuarımda yəni klasik retro musiqilər çoxdur. Yəni bizim Nadir Əzimovdan gözəl bəstəkarımız mahnım var. Nailə Mirmətlidən, Tunar Rəhmanoğlundan, sonra klasik Oqtay Ağayevdən, Oqtay Kazımın musiqiləri. Sonra belə təsniflər, yəni oxunmuş mahnılar ifadə edirəm. Bu mahnı, yəni ki, can atım ki, bunu oxuyum, belə bir şey. Valla, billah yox. Yəni, sizlə mənə gözlər qeyd edilər ki, yəni mən onu, mənə dedilər ki, sözlərin dəyiş ki, toy üçün filan. Əgər bir ifaçı toy üçün işləyirsə, o heç vaxt, yəni, irəliyə getməyəcək. Əlbəttə ki, ancaq öz üzərində işləməlisən, verilişlər üçün, çəkilişlər üçün ki, səviyyəni qorumaq lazımdır. Səviyyəni qoruyanda pul özü də gəlib səni tapır. Bəli, sağlam tamaşaçı artıq özü bilir ki, məsəl üçün, Şəmsəddin efirə çıxıb oxuyursa, bu insanın gəlir yeri elşənliyidir, toydur. Fərid də həmçinin, aparıcı kimi Samir də həmçinin, yəni bu aydın məsələdir. Ona görə sən çıx efirdə öz mahnıvı oxu, səsivi bəyənən səni elşənliyinə çağıracaq. Deməli, bizi hal-hazırda izləyənlər sırasında hürmətli tamaşaçılarımız aktyor Habil Xanlarov da salamlayır. İnşallah bu həftə qonağımız olacaq. Habil bəy də bütün qonaqlarımızı salamlayır, uğurlar arzulayır, baxır efirdən. Sonra mənim bir təbrikim var. Bugün Elvin balamızın 10 yaşı tamam olur. Atası Anar, anası Aybəniz xanım, dayısı Əli. Ondan sonra bibisi Aytən, ondan sonra qardaşı Fuad, babaları Sehri bəy, Ramiz bəy, nənələri Fəridə xanım, Adilə xanım, sonra balacalar,
Aynur təbrik edir, balacalar Hüseyin təbrik edir, ondan sonra qardaşı Fuad təbrik edir, Fərrux, Rıza, Səkinə, bax bu təbriklərə qoşulurlar, biz də təbrik edirik, öpürəm İrvini, çox istəyirəm, o bilir ki, mən onu nə qədər çox istəyirəm, valideynləri ona nə qədər etimad göstərirlər, nə qədər ki, bax bütün fikirləri, zikirləri elə Fuadın İrvinin üstündə də Allah bütün arzularına çatdırsın deyirəm, bu qədər. Təbrik edirik. Və bax elə bu təbrikdən sonra elanımızı xatırladım. Çox zənglər var bu elanla bağlı. Hörmətli tamaşaçılarımız, Bakı şəhərində yenicə istifadəyə verilmiş tikiş fabrikinə təcili, təcrübəli dərzilər tələb olunur. Fərqi yoxdur, xanımlar, bəylər. Yüksək əmək haqqı gündə 3 dəfə yemək. Əlaqə telefonu belədir, 055-685-7696 055-685-7696 təcrübəli dərzilər, buyurun, zəng vurun. Şəmsəddin, sən nə yaxşı mahnılar lentə aldırmırsan, yeni mahnılar? Samir, əslində bir sənətçi kimi, bir ifaçı kimi eləməliyəm bunları, siz dediklərinizi. Yəni, hər dəfədə, hər yerə də canlı getmək olmur, tarla, kemanla getmək olmur. Amma bugünkü gündə bu zil səs deyilən bir şey, məsələ var, belə deyək də. Bugün mənə ancaq çağıran məclislərə, yəni harası, o zil səsə görə çağırlar. Hələ mən deyənə qədər, məsələsində məclislərdə deyək də, demirlər ki, filan şey gəl ox. Acayilə, mən özümlə oxumuşamsa, deyilər, zilə qalx, zilə qalx, zilə qalx. Muğam istəyiblər yəni. Keçən dəfə sizin efirdə, bu verilişdə, bütün repertuarlar hamısı bəm idi. Tok kökündən idi də, belə deyək. Sonra zəhlər gəlir, niyə qalxmırdın zilə, niyə qalxmırdın zilə? Nə qədər olar da, bunun bəmi də var. Belə istəyirlərdir məsələn. Yəni, belədir. Sevirlər. Birdən məsəl üçün, indi mən ifaçıyam da, birdən ürəyim istəyir, bir şurun mayəsini oxumaq istəyirəm də, öz ürəyimə düşübdür. Oxuyuram, bir yerdən deyirlər ki, qalx, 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 zileyi burada bəsdir. Belə bir şeylər var, amma əslində məhərrəmlikdə, inşallah, bayaq elə bizim dostumuz, qardaşımız İmran studiyası, İmranda elə danışdım, inşallah bu məhərrəmlikdə bir neçə mahnılar inşallah yazdım. Yəni xanəndələr, məsəl üçün, bax, mahnı janrında da oxuyanda daha mükəmməl olur. Yəni belə də ilkin məsəl üçün Əhmədov muğan da oxuyur, elə estrada janrında oxuyur ki, deyərdim ki, oğul istəyirəm qabağına dayansın. Rəhmətli Məhəbbət Kazımovun mahnısı nə gözəl oxuyub. Mahnıya bir gözəl, qulaq asanda elə bilsən ki, ilk dəfədir bu mahnı. Məhəbbət Məhəbbət gözəl oxuyub, öz dəhsi xətti ilə, söhbət onda deyil. Amma ilkin heç də zəif oxumuyub. Mən deyərdim ki, yeni bir nəfəs gətirib, çox mükəmməl şəkildə də o mahnını oxuyub. Qulaq asdıqsan, doymursan. Məsələn, Elnur Zeynalov, görürsən, bəstəkar mahnıları da oxuyur, muğam da oxuyur. Hamısı, belə deyək də, ikisi də bir yerdə olanda gözəldir, məncə. Hə, Fərid? O da olsun, bu da olsun. İnşallah olar. İnşallah. İnşallah olar o mahnı, amma. Çünki... Aha, məsələn, bir vaxt var, bir dönəm var, biraz yaş keçəndən sonra indi məsələn görürəm, görürük də, Fərqanə də bəlkə şahid olar, məsələn görürük ki, köhnə muğam oxuyanlar var, ha. Məsəl üçün, indi biraz gözdən, könüldən qıraqda qalıblar. Niyə görə? Çünki cavanlıqlarında yapışıblar, məsəl üçün, tardan kəmandan, məsələn, başqa janrda özlərin sınamayıblar. Hatta vaxt keçdikən yeni ifaçılar gəlir, yeni gənclər gəlir. Gərək elə bir şəkildə istiqamət götürəsən ki, həmişə aktual qalasan. Yəni, həmişə aktual qalsın, həmişə də təlavat. Olmayanda bu olsun, bulmayanda olsun. Allah bu səhv sənə verir. Sadəcə olaraq, yəqin ki, mənlə razılaşarsın. Tar kəmançanı yəni buraxmağa da səbəb maddiyyat olur da. Yəni, bəlkə düzgün, düz vurgulamıram. Yəni, istiradaya keçmək etdirsən. Əksəriyyəti, bəli, maddiyyata görə. Ki, toylara dəvət alsınlar. Yəni, bunu özləri də öz dillərindən, yəni, etiraf edirlər. Etiraf edirlər. Hə, o da var. Çox düzgün deyir, bəli. Amma mən, yəni, belə deyək də, bu sənətdə göz açandan mən tar kəmançı ilə oxumuşam. Orada tar dənə o mizraf vurmasa, mən təbə gəlmirəm. Yaxşıdır, amma toylara da dəvət almaq lazımdır, ona görə çıxmaq lazımdır. Toylarda xanəndə kimi dəvət alırlar, bir saat yarım saat oxuyurlar. Mən o yolu seçmişəm də, yəni ged, otur, başdan əvvə, otur, dur, şey. Yəni o deyil. Tamam, bu da Şəmsəddinin seçimidir, xarş edirəm bunu deyin, çox vacibdir.
Aksu rayonunun Hacı Uşağı kəndində yaşayan əskərli Əhmədin bugün doğum günüdür. Nə gözəl, təbrik edirik. Aksuya salamlarımız olsun. 57-35 nömrəsindən bizə bir izləyicimiz yazır, salamlayır. 79-60 nömrəsindən bir izləyicimiz var. İzləyicimiz yazır, bizə göndərir. Teymur bizə hardan yazır? Kürdəmirdən narahat etmirsiniz, xoşdur bizim üçün. Teymur, təşəkkür edirik sizə. Kürdəmirdən yazır bizə izləyicimiz. Bax belə, xarici ölkələrdən yazanlar var, Qazaxıstandan yazırlar. Məsəl üçün 38-19 yazır. Bugün gözəl qızımız Xatirənin doğum nişan günüdür. Fərd, təşəkkür edirlər bu ifaya görə sənə ki, lap yerinə düşdü. Kövrəldik, bax belə bir esimiz yazdır. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Yevlaqdan yazırlar, yazıram mənim esimimi oxumursunuz. Ata yurdum. Allah sizi qorusun. Yazır ki, heç bir TV-nin verilişlərinə baxmıram, ancaq sizi izləyirəm. Təşəkkür edirəm izlədiyiniz üçün. 74-51 Yevlaqdan bizə yazır, göndərir. Yox, hamısına baxmaq lazımdır. Niyə? Bütün kanallarımız gözəldir. Orada baxın, burada baxın, burada baxın, orada baxın. Əsas odur ki, Azərbaycan telekanallarına baxın. 88-68 nömrəsindən Rusiyadan salamlar var. Təşəkkür bildirirlər. Təşəkkür, sağ ol, sənətkar, nəfəs və qüvvət. Şəmsəddin ifaya görə və yaxşı ahman səsinə görə yazıblarmış. İndi görürəm. Şəmkir rayonunun Zəyəm Çırdaxan kəndindən yazıram. Çırdaxan kəndindən. Samir bəy, sizi və qonaqları salamlayıram. Həmişə kimi çox səmimisiniz. Rəna xanım yazır bunu bizə. İzləyirəm. Təşəkkürlər. 58-72. Mən Şəmkiri, Azərbaycanımızın bütün bölgələri gözəl, amma Şəmkir bir başqa. Elə biləm ki, orada doğulmuşam. Daha çox ora gedib gəlirəm deyə. Həqiqətən elə biləm ki, orada doğulmuşam. Mikrofonu bağlamışsan Fərid, zəhmət olmasaz. Buyur. Baxın. Buyur. Mən də Cırdaxan kəndindən həddən çox dostlarım var. Mən onlarla, onların yəni, sahib olduqları bir məkanda çalışmışam 3 il. Yəni ona görə o kəndin demək olar əksəriyyətini tanıyıram, əksəriyyət də mənə tanıyır, Cırdaxan kəndi. Mən də onlara salam göndərməsəm biraz yaxşı çıxmaz. Adı vatamısın bilməsəm də mən də Şiştəfərləri harada görsəm tanıyıram. O qədər onların el şənliklərində olmuşam ki, adı vat hər kəs tanımasam da bilirəm, görən kimi bilirəm ki, bu kəndin sakinidir. Mən Şəmkirin Şiştəfərsindən buradan qıcaqda olsa salamlar. Şəmsəddin, eşidək səndən bir ifa. Şəmsəddin İbrahimovdan. Bir ifa təqdim edək, daha sonra Fərqaniyə suallarım olacaq. Buyur, Şəmsəddin. Time.
Gülər, Şəmsəddin İbrahimov xanəndə, buyurun, əyləşin. Əziz tamaşaçılarımız, elanımızı nəzərinizə çatdırmaq istəyirəm. Bakı şəhərində yenicə istifadəyə verilmiş tikiş fabrikinə təcili dərzilər tələb olunur. Xanımlar, bəylər, əlaqə telefonunu yazın 055-685-76-96. 055-685-76-96. Təcrübəli dərzilərə ehtiyac var. Yüksək əmək haqqı, gündə 3 dəfə yemək. Reklamlarımıza ayrılacaq, amma reklamlara... Hə, reklamlara ayrılaraq. Vaxtımız yox imiş. Reklamlar. Məhəbbətin yoxsa gözə gəldi yar. Boşanışlar bəlkə bizə gəldi yar. Davam edirik əziz tamaşaçılarımız. Maslo Dobro yağlarının bütün marketlərdən xəbər alın. Telefon nömrəsini təqdim et, zəhmət olmazsa Əli. Demək əziz tamaşaçılarımız, Maslo Dobro yağları ilə nə bişirirsinizsə... Plov bişirirlər ki ondan. Barmağın onun da yalıyırsan. Yanındakı kimsə yiyirsə onu da boş qabınlara da qoysan qabağıma. Təsəvvür ki, səhər-səhər şirin çay içirsən Fərqanə xanım. İstəyirsən ki, 2 stəkan, 3 stəkan şirin çay içirsən. O yağın ləzzətli idi. Adamın ağzına deyən kimi istəyirsən ki, yiyəsən ev vürürsən. Həm də 5 kiloluq alırsansa üstündə 2 kilo verirlər. 7 kilo yağla gəlirsən evə. Hə, 5 kiloluq qarobka alırsan, üstündə 2 kiloluq hədiyədir. 2 kilo alırsansa, Fərid, üstündə 1 kilosu hədiyədir. Kilo artdıqsan, kalbasa, toyuq, peynir, yumurta, əsr kürvə üçün doldurub verirlər kloqları əlivə. Həqiqətən, ha, bir kampaniyadır bu. Bütün Azərbaycanda marketlərdə masla dobra yağlarını xəbər alın. O biri yağların başını bıraxın. Halal neymət min bərəkət məhsuludur, ona görə ki, halallıqla. Halallıqla bu məhsul sizə təqdim olunur. Rekord məhsulları hamısı hədiyəlidir, bütün supermarketlərdə var. Alın, yeyin, çırtdıyın, için. Məktəbli kökələrdən alın, uşaqlarınıza verin. Silk flasterin maya divar örtüklərindən nömrələrimiz gəlsin efirə, zəhmət olmasa. Fərid təzə özündən villa tikdirir. Deyir ki, bütün villamı bax bununla rəngləyəcəm. Tam təbiidir. Villa yox, xudmanı bir evdir. İnşallah xoşuma gəldi villada. Əlimi vurdu, doğrudan çox xoşuma gəldi. Bax, bu qaydada nəmişlik olmur, rütubət olmur həyət evlərində. Adətən indi biraz pis səslənməsən. Evə girəndə elə evlər var ki, oranın xüsusi belə qoxusu var. Adam yiyə bilmir, içə bilmir o evdə. Bilirsiniz o nədən irəli gəlir? O ev ki, haradakı tikilib, kağızla boylar vırırsınız, divar nəfəs almır, havalanmır. Evdə nə bişir qalır divarlarda, nə hazırlıysan qalır divarlarda. Yəni, aləm dəyir bir-birinə də day demirəm. Amma bu silik flaster, yəni nəfəs alır divar. O evdən heç bir vaxt pis qoxu gələ bilməz. Bax, tərkibi də budur. Təptəmiz barama ipəyinin lifidir. Kley də içində də 6 litrə su ilə qarışdırılır, başqa paketlərə yığılır. 9-11 saat saxlandıqda sonra bax bu şəkildə divarlara vurulur. Ondan sonra Samirə təşəkkür edirsiniz. 10 manatdan başlayır paketdə. Bir paket deməli 5 kvadrata yaxın divarı əhatə edir. Qonaq olduğum son neçə evlərdə bunlardan görürəm. Hamı kimi görürsə masallının bir kəndinə toya getmişdim. Əziz tamaşaçılar, diri kənd bütün hamı evlərin bundan eləyib. 10 ildə zəmanət. 10 ildə zəmanət verirlər sizə. Day, bundan artıq nə istəyirsiniz? 10 il zəmanət. 10 ildə mən özüm zəmanət verir. Hə, 10 ildə adam adama zəmanət verir. Amma bunlar zəmanət verir. Fərqanə, yenə həmin pavilyonda, yenə həmin apavada, yenə həmin qaydada verilişi çəkəcəksən də. Həminki kimidir. Sadəcə olaraq dəyişiklik odur ki, bir qonaq. Əvvəl məsələn 2-3 qonaq olurdu məndə. Bir qonaq da xüsusi qonaqlardır. Yəni, öz sözünü demiş insanlardır verilişdə. Artıq qonaqlarını azaltmışsan, eləmişsən bir nəfər. Bir qonaq, belə. Şəxsi, belə deyək də, sənət fəaliyyəti, şəxsi həyata düşdüm. Bir fərqlilik yaratmışsın. Artıq şəxsi həyata da bəli girir. Tamam. Amma tək qonaqlardır ki, xüsusi də, yəni sözünü demiş insanlardır. Yəni, sözünü deməyən insanın tək maraqsız olardı yəqin ki. Əlbəttə. Onda, məsəl üçün, 2-3 qonağı salırıq, məsəl üçün, bəstəkardır, yandı, keyif açıdır, elə, 2-3 nəfər elə olur. Uğurlar sənə işlərində. Təşəkkür edirəm. Bizim Nofəl Süleymanov, mənim qardaşım, barmaqları, qızıl dırnaqları, brilliant qardaşım. Nofəl Süleymanov, hal-hazırda mənim o şirin balam var, pərvan balam. Onunla baxırlar efirimizə, salamlayıram onları, sizi salamlayır hər birinizi.
Sonra salamlayırıq biz. Mənim əziz qardaşım Nəbi Şəmkirdən. Nəbini görəndə adamın iştahı açılar. İstəyirsən ki, yesən. Maşallah, yer dayanmır bu qardaşım. Öpürəm Nəbi qardaşım, onun balalarının toyunda, xeyir işlərində. Çox sağ ol, hə, sən də tanıyır Nəbi, də tanışdır. Bəli, bəli. Bizim aparıcımız Megastar Azər, o da. Baxanlar sırasındadır. İnşallah Azərgildə yaxın günlərdə qonağımız olacaqlar proqramımızda. İnanın ki, o qədər yazırlar SMS-lər. Bilmirəm, hansını oxuyum, hansı qalsın. Yəni, həqiqətən belə də. Və... da sən mövsümdə. Bilirsiniz, qorxuram. Yəni, maraqlı nə isə, nəsə belə maraqlı nə isə. Niyə görə qorxuram? Adı qalır həmin ki kimi qalacaq. Nə isə dəyişəndə, bir də görürsən, tamaşasının xoşuna gəlmir. Artıq bu şey xoşuna gəlibsə, onun gözündən yaymaq istəmirəm. Adı həmin ki kimi qalacaq. Bəli, hər şey həmin ki kimi. Biz heç nəyi dəyişmirik. Haçan tamaşası desə, dəyiş, onu da dəyişəcəm. Bəs əlavə? Əlavə çox şeylər var ki, onları yavaş-yavaş, onu demirəm də, qəfilcən eləyirəm. Mənim xoşum gəlir ki, o qəfilcən eləyirsən, o nə isə. Onda adamın ürəyə əsir. Yeniliklərimizi dedim ki, nələr olacaq? Sadəcə birini dedim ki, bizim burada canlı ansamblımız olacaq. Havalar ki isti idi deyə biz şəraitə uyğun mətbəximizi dayandırdım ki bir ay dayandıraq çox istilər oldu da bilirsiniz. Artıq payız aydı mətbəximizdə işə salacaq gündəlik dadlı ləzzətli təmləri. Sən ayda bir dəfə bax söz xiridarlarını yığıb ancaq dəyişmə eləyə bilərsən. Çox belə möhtəşəm maraqlı bir şey olar. Heç söz xiridarları. Ancaq söz xiridarları. Ayda bir dəfə. Bu da Fərqanənin təklifidir. Canlı, amma canlı. Like edirsən. Fonoqramsız filansız. Fonoqramsız. Yox, söz xiridarlarını mən fonoqramla çəkmişəm. Məndə format başqadır. Amma mən istəyərdim sənin verilişində. Yəni, o imkanlar var. Canlı dəyişsinlər. Canlı ancaq dəyişmə. Yəni, söhbətə az yer vermək. Çox gözəl olardı. Heç olmasa 2 aydan bir. Valla, sən yaxşı adam oxşuysan. Heç olmasa 2 aydan bir. Sən yaxşı adam oxşuysan. Heç olmasa 2 aydan bir nəsə gözəl bir şey eləmək olar. Sən çörək taftın. Arasında da peynir. Onu nəzər alaram, növbətə əmsədə. Nə olsun ki, borca-borcu da sən də mənə bir gözəl məsləhət verirsən. Əslində, mənim özümə belə qalanda, mən meyxana janrının, yəni sənətkarların hər biri dostlarımızdır, çox böyük hörmətim var, çox istəyirəm hamısın. Amma özümün, adamla deyir, canında qanında, məsələn, mənim canımda qanında yoxdur. Çox sevmirəm, çox azərkeşi deyiləm o janrın. Qərib, meyxana, yəni o qədər sevmirəm. Hə, özüm. Amma təbii ki, mənim sevməyimlə sevməməyimlə deyil ki, insanlar ki, sevir, o səbəbdən biz... Deməsən, çox gözəl olardı. Deyir, palaza bürüm, Fərqanə ilə sürüm. Yəni, Fərqanə deyirsə... Həmin günə SMS-lər də saxlayırsan, danışıqlara da az yer verirsən. Ancaq dəyişmə. Ancaq dəyişmə. Sənin xəbərin var ki, yekunlaşırıq artıq, sonda Fəridin ifası ilə. Əziz tamaşaçılarımız, yekunlaşırıq. Təbii ki, mən təşəkkürümü bildirəcəm Masla Dobra yağlarına. Marketlərdən xəbər alın. Rekordun ləzzətli, dadlı, gözəl məhsullarını alın, yeyin, istifadə eləyin, hədiyələr qazanın. Sirk plasterin o gözəl rəngarəng maya divar örtüklərindən evinizin yataq otağına, qonaq otağına, mətbəxinə, dəhlizinə, hər yerinə çəkə bilərsiniz. Və əlbəttə, Gold Coat-un brilliant pərdə tül mərkəzinin gözəl pərdələri, türləri, aksesuarları evlərinizi bəzəyə bilərsiniz. Qeymimə görə Zozana təşəkkürümü bildirirəm. 050-055-302-17-17. Saç dizimə görə də təşəkkür edəcəm. Usta Miriyə, karizmada çalışır mənim qardaşımdır, dostumdur, əzizimdir. Sabahları eyni saatda, eyni vaxtda xalq artistlərimizdən gələcək biri bura. Özdən nə gələcək? Və Fəriddən gözəl bir ifa ilə özümüzə yaxşı vaxın deyirik. İntizarım qaldı yar, məhəbbətin yox
yoksa göze geldi yar. Özün gittin intizarın kaldı yar. Mehabetin yoksa göze geldi yar. Korsanışlar belki bize geldi yar. Sensiz görende, beyim yar ettiğini, andını bozdu gitti, ellerini elimden bir sile üstü.